Bu gün Turol Həsənilin riyaziyyat fənnindən liseylərə hazırlıq kitabından natural ədədlər mövzusunun testlərinə baxacağıq. Baxırıq sual 1-ə. Ədədlərin natural bölənlərinin sayını tapın deyir. Natural bölənlərin sayını tapmaq üçün ədədin yalnız qüvvətlərinə baxılır. Yəni burada 3, 2 və 1-ə baxırıq. Hər birinin üzərinə 1 bir gəlir. Yəni 3^1, 2^1, 1^1. Daha sonrasa tapdığımız ədədləri bir-birinə vururuq. Alınır. 4 * 3 * 2. Yəni 24. Bu isə C variantıdır. Baxırıq sual 2-yə. Sual 1-lə oxşardır. Natural bölənlərin sayı 15-dir. K-nı tapın deyir. Qeyd etdik ki, natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə 1 gəlirik və hasili tapırıq. Yəni 4^1 * k^1 = 15-ə. Alırıq 5 * k^1 = 15-ə. Hər tərəfi 5-ə bölükdə alırıq. 15 bölünsün 5, yəni 3. K da bərabərdir 3 - 1, yəni 2. Bu isə B variantıdır. Baxırıq sual 3-əm. Həsinin 8-ə bölünməsindən alınan qalığı tapın deyir. Bilirik ki, 8-ə bölünmə əlamətində ədədin son 3 rəqəminə baxılır. Yəni 1-ci ədəd əvəzinə 886, 2-ci ədəd əvəzinə isə 885 ədədinə baxılır. 886-nı 8-ə böldükdə 110, qalıqda 6 edir. 885-i 8-ə böldükdə isə 110, qalıqda 5-dir. Ədədlərin əvəzinə onlara uyğun qalıqlar yazılır. Yəni 1-ci ədədin əvəzinə ona uyğun olan qalıq 6, İkinci ədədin əvəzinə son uyğun olan qalıq 6 yazılır. Əməl vurma əməli olduğuna görə bir-birlərinə vurulur. Edir 30. İndi isə 30-u 8-ə bölürük. Alınır 3, qalıqda 6. Bizə qalıq istənilir, qalıq 6-dır. Bu isə D variantıdır. Baxırıq sual 4-ə. 1-dən 26-ya qədər natural ədədlərin hasilini neçə sıfırla qurtarır? Ümumiyyətlə hasilin neçə sıfırla qurtardığını bilmək üçün ədədi, yəni 26-nı 5-ə bölməliyik. 26-nı 5-ə böldükdə 5 qalıb 1 alınır. Bu tip misallarda qalığa baxmayınc. Əsas bizə lazım olan natamam qismətdir. Əgər natamam qismət böləndən kiçik olarsa, bu zaman natamam qisməti götürəcək. Əgər natamam qismət bölənə bərabərdirsə və ya böyükdürsə, onu da natamam qismətə yenə 5-ə böləcək. Fikir ver, burada natamam qismət 5-dir. Bölənimiz də 5-dir. Yəni eynidir. O zaman yenə həmin natamam qisməti 5-ə bölməliyik. Alınacaq 1 bizdə bütün məsələlərdə ancaq natamam qismət lazımdır. Birinci natamam qismətimiz 5, ikinci natamam qismət isə 1-dir. Deməli cavabımız 5 + 1 6 olacaq. Yəni C variantı. Baxırıq sual 5-ə. Ən böyük iki rəqəmli cüt ədədlə məxrəci 49 olan ən böyük düzgün kəsrin hasilini tapın. Bilirik ki, ən böyük iki rəqəmli cüt ədəd 98-dir. Məxrəci 49 olan ən böyük düzgün kəsr isə 49-da 48-dir. Biz də bu ədədlərin hasilini tapın deyirik. 49-u ixtisar etsək, 49-u 49-a böldükdə 1, 98-i 49-a böldükdə 2. 2-ni 48-ə vurduqda isə 96 edir. Bu isə A variantıdır. Baxırıq sual 6-ya. Ən böyük iki rəqəmli ədədlə məxrəci 33 olan ən böyük düzgün kəsrin hasilinin 2 mislini tapın deyir. Ən böyük iki rəqəmli ədəd 99-dur. Məxrəci 33 olan ən böyük düzgün kəsirsə 33də 32-dir. Biz də 32 isə bu ədədlərin hasilinin 2 mislinə tapdırırıq. Hasilinə baxırıq. 32-i ixtar etdikdə 1, 32-i ixtar etdikdə 3. 3-ü 32-yə vurduqda isə 96. Biz də isə bu ədədin 2 mislini istəyir, yəni 96-a vurulsun 2. Bu da edir 192. Yəni 2-yə variantı. Baxırıq sual 7-yə. A və b, b natural ədədlərsə isə onların ortaq bölmənin sadə vuruqların hasilidir. AB bölünsün C 400 olarsa, ƏBOB AB-ni tapın. Bilirik ki, ƏBOB AB-nin düsturu bərabərdir kök altında AB bölünsün C-dir. Düsturda şərti yerinə yasaq, alırıq ki, kök altında 400. Bilirik ki, 400 20-nin kvadratıdır. Beləliklə aldıq ki, ƏBOB AB 20-yə bərabərdir. Bu isə E variantıdır. Baxırıq sual 8-i. İki rəqəmli AB ədədində A + B = 5 olarsa, a+b=5 şərtini ödəyən ədədlərin sayını tapın. Fikir veririk ki, burada AB ədəddir. Bilirik ki, AB ədədində A və B rəqəmlərdir. Həmçinin bilirik ki, birinci yazılan rəqəm 0 rəqəmini ala bilməsə, yəni birinci yazılan ədəd 1-dən 9-a qədər rəqəmləri alır. İkinci yazılan B rəqəmi isə bütün rəqəmləri ala bilər. Bizdə isə şərtdə qeyd olunub ki, a+b=5-dir. Cəmi 5-ə bərabər olan ədədlər 14, 23, 32, 41 1 5 0 dır. Biz 0 5 yaza bilmirik, çünki birinci yazılan rəqəm 0 qiymətini ala bilməz. Beləliklə ki 4 5 ədəd tapdıq. Bizə isə sayını istəyirdi, sayı 5-dir. Yəni A variantı. Baxırıq sual 9-a. A b ədədində a/b = 4 şərtini ödəyən və rəqəmləri müxtəlif olan ədədlərin sayını tapın. Bizə qeyd şərtdə qeyd olunub ki a/b 4-dür. Cəmi 4-ə bərabər olan rəqəmləri tapaq. Bilirik ki, 1, 3, 2, 2, 3, 1, 4, 0, 0, 4. Qeyd etdik ki, ədəddə birinci yazılan rəqəm 0 qiymətini ala bilməz. Ona görə bu ifadəni silirik. Həmçinin şərtdə rəqəmlərin müxtəlif olan ədəd deyir. Burada isə görürük ki, 2 və 2 rəqəmlər eynidir. Deməli bunu da götürməyəcək. Qalır 1, 3, 3, 1, 4, 0. Yəni 3 ədəd. Bu isə D variantıdır. Baxırıq sual 10-a. İki ədədin cəmi 187-dir. Böyük ədədi kiçik ədədə böldükdə qismətdə 4, qalıqda isə 2 alınır. Ədədlərdən böyüğünü tapın. Şərhdə verilənləri yazdık. Cəmi 187-dir və böyük ədədi kiçik ədədə bölükdə qismətdə 4, qalıqda 2 alınır. Bilirik ki, burada a bölünən, bölən, qismət, qalıqdır. Bölünən bərabərdir. Bölənlə qismətin, qismətin hasili üzərinə gəlirik qalığı. Yəni ki Deməli bura da a = 4b + 2. 1-ci yazılan ifadədə a-nı yerinə yasıq. Alırıq 4b + 2 + b = 187-yə. 4b + b edir 5b. + 2 = 187-yə. 5b = 187 - 2, yəni 185. Hər tərəfi 5-ə bölündükdə alırıq 185 / 5, yəni 37. b ədədi 100 37-dir. A ədədi isə 4b üstə 2 idi. Yəni 4 vurulsun 37 üstə 2. Bu isə edir 150. Ədədlərimizdən biri 37-dir, digəri də 150-dir. Biz də isə böyüğünü tapın deyirik. Böyük 150-dir. Bu isə C variantıdır. Fəxrəq sual 11-ə. İki ədədin cəmi 124-dür. Böyük ədədi kiçik ədədə böldükdə qalıqda 6, qalıqda 5 alınır. Ədədlərdən kiçiyini tapın. Qeyd olunur 12, ki, cəm 124-dür. Böyük çə böldükdə 6 qalıqda 5 alınır bilirik ki, burada a = 6 * 5 / 5-dir. 1-ci ifadədə yerinə yazdıqda alırıq 6b / 5 + b = 124-ə. Tənliyi həll etdikdə burdan b = 17, a-nı isə bilirik ki, 6b / 5-dir. Yəni 6 * 17 / 5 = 107-dir. Ədədlərimizdən biri 17-dir, digəri 107-dir. Bizdən isə kiçiyini tapın deyir. Kiçik 17-dir. Bu isə a variantıdır. Baxırıq sual 12-yə. Ədədi 6-ya böləndə qalıqda qalına bilən ədədlərin cəmini tapın. Ümumiyyətlə biz bilməliyik ki, qalıqlı bölmədə qalıq həmişə böləndən kiçikdir. Yəni burada qalıq bölən 6 olduğuna görə 6-dan kiçik qiymətlər alacaq. Deməli, ala biləcəyi qiymətlər 5, 4, 3, 2, 1-dir. Bizdə isə bu ədədlərin cəmini istəyirik. Cəm isə 15 edir. Bu isə C variantıdır. Baxırıq sual 13-ə. Ədədi 5-ə bölükdə qalıqda alınabilən natural ədədlərin hasilini hesablayın deyir. Qeyd etdik ki, qalıq böləndən kiçikdir. Yəni r er 5-dən kiçik qiymətlər alır. Deməli 4, 3, 2, 1 qiymətlərini ala bilər. Bizdə isə bu ədədlərin hasilini istəyir. Yəni 4 * 3 * 2 * 1. Bu isə edir 24. Yəni C variantı. Baxırıq sual 14-ə. A ədədi B-nin böləni olarsa, ƏKOB(A, B) / ƏBOB(A, B)-ni tap cari vəlik şərtdə qeyd olunub ki, a ədədi b-nin böləni olarsa, yəni burada a böləndir. Deməli, avtomatik b bölünən olacaq. Deməli, ədəd b bölünsün a-dır. ƏKO bilirik ki, ən kiçik ortaq bölünən, ƏBOB isə ən böyük ortaq böləndir. Deməli, şərtdə ƏKO-nun əvəzinə bölünəni, yəni b-ni yazacağıq. Əbobun əvəzinə böləni, yəni a-nı yazacağıq. Olacaq b+a. Bu ilə a+b-dir. Çünki toplamada toplanarların yerini dəyişdikdə cəm dəyişmir. Bu isə d variantıdır. Fəxriq sual 15-ə. a/b bölünsün b8 olarsa, əkob(a,b) çıxılsa əkob(a,b)-ni tapın. Burada tənasübə görə alacağıq ki a/b = 8*b-yə Burada b-ni sağ tərəfə keçirsək alır. a = 8b - b, yəni 7b. Tapdıq ki, a 7b-yə bərabərdir. Biz də şərtdə əkob ab yazılıb. Burada a-nı əvəzinə 7b yazacağıq. Yəni 7b. Vay, yəni əbobda da a-nı əvəzinə 7b yazırıq. Fikir veririk ki, əkobda da əbobda da hər iki ədəddə ortaq olan b var. Əkob və əbobda ortaq mərtəzə xərzinə çıxarda bilərik. Yəni biz bunu b vurulsun əkob B-ni çıxartdıqda qalır 7 və 1. Burada da B-ni çıxartdıqda qalır 7 və 1. 7 və 1 qarşılıqlı sadə ədədlərdir. Bizə qayda olaraq bilirik ki, qarşılıqlı sadə ədədlərin əkobu onların hasilinə, əbobo isə 1-ə bərab bərabərdir. Yəni burada əkobun əvəzinə 7*1, əbobun əvəzinə isə 1, 1 yazacağıq. Yəni B*7*1 - B*1. Yəni 7B - B. Bu isə 6b-dir. Yəni a variantı. Baxırıq sual 16-ya. a/b bölünsün b4 olar. 8b5 olsa nə b ki, uba, b b-ni tapın. Sual 15-lik eynidir. Burada da tənasübə görə alırıq ki, a/b bərabərdir 4^b-yə. Burada b-ni sağ tərəfə keçirdik. Alırıq a = 4b^b, yəni 3b. Beləliklə aldık ki, a = 3b. Verilmiş şərtdə a-nın əvəzinə 3b yazacağıq. Yəni 3b, 3b. Daha sonra fikir veririk ki, hər iki ədəddə b ortaqdır. Ona görə mötərizə xaricinə çıxardırıq. Alırıq b vurulsun əkb 3 1 çıxılsın b vurulsun əbop 3 1. Burada 3 və 1 qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərin əkbı onların hasilinə bərabərdir. Yəni əkb 3 1-in əvəzinə 3 vurulsun 1. Əbop 3 1-in əvəzinə 1 yazacaq. Alacağıq 3b - b. Bu isə edir 2b. Yəni a variantı. Baxırıq sual 17-yə. Tunan fikrində tutduğu ədədi 16-ya böldükdə qalıqda 15 alınır. Bu ədədi 4-ə böldükdə qalıqda nəçi alınır? Fikir verilir ki, bizə natamam qismət verilmir. Natamam qismətə istədiyimiz ədədləri yaza bilərik. Ta ki natamam qismət 2-dir. O zaman a = 16 * 2 + 15, yəni 47-dir. Bizdə isə tutduğu ədədi 4-ə bölükdə alınan qalıq istəyir. Yəni 47-ni 4-ə bölürük. Alınır 11, qalıqda 3. Bizdən istirdi, qalıq istəyirdə qalıq 3-dür. Bu isə D variantıdır. Bağrıq sual 18-ə. Anar A ədədini 6-ya böldükdə qalıqda 4 alınır. Əgər A³ + 4A ədədini 6-ya bölərsə qalıqda neçə alınar? Fikir verilik natamam qismət verilməyib. Ona görə biz natamam qisməti özümüzdən bir götürdük. O zaman alırıq ki, A = 6 * 1 + 4, yəni 10. Bizdəsə qeyd olunur ki, A³ + 4A ədədini 6-ya bölərsə alınan qalıq tap. Burada a-nı yerinə qoyduqda alırıq ki, a³ + 4a ədədi 1040-dır. 1040-ı 6-ya böləndikdə isə 173 qalıqda 2 alınır. Biz də isə qalığı soruşurduq, qalıq 2-dir. Bu isə B variantıdır. Baxırıq sual 19-a. (2x3x=275200) olarsa x-i tapın. Fikir veririk ki, 2x və 3x-də ortaq x var. Biz bilirik ki, (2x)(3x)-də ortaq məxrəc xərzinə çıxarda bilərik. Yəni x(23)=275200. İlk öncə 75 və 200-ü tapaq. 75 və 200-ü sadə vuruqlarına ayırdıq. İndi is ortaqları seçək. Burada 5, 5, 5 və 5 ortaqdır. Əkkobu tapmaq üçün böyük ədədi, yəni 200-ü vururuq kiçikdə dairələmədiyimizə, yəni 3-ə. Deməli, əkkob 75 200 600-ə bərabərdir. Fikir verək bu ifadəyə. Burada x olduğu kimi qalır. Əkkob 2 3. 2 və 3 ardıcıl natural ədədlərdir. Ardıcıl natural ədədlərin əkkobu onların hasilinə bərabərdir. Yəni 2 vurulsun 3-ə. Deməli, əkkob 2 3-ün əvəzinə 2 vurulsun 3 yazdıq. Əkkob 75 200-ün əvəzinə isə 600 yazdıq. Alırıq 6x = 600-ə x də bərabərdir. 600 bölünsün 6, yəni 100. X-i 100 tapdıq. Bu isə A variantıdır. Axırı sual 20-yəm. Tənliyin natural həlləri üçün xy hasilini tapın. Hasilə 13-ə bərabər olan ədədlər bilirik ki, 1 və 13, 13 və 1-dir. İlk öncə x - 4 / 1-ə, y / 8 + 13-ə bərabər edək. Burdan alınır ki, x = 4 / 1, yəni 5, y də bərabərdir 13 - 8, yəni 5. Hasil isə 5 * 5 = 25-dir. İndi isə x - 4 / 13, y / 8 = 1-ə bərabər edək. Burdan alınır ki, x = 13 + 4, yəni 17, y də bərabərdir 1 - 8, yəni -7-dir. Bizdə isə şərtdə qeyd olunub ki, tənliyin natural həlləri üçün bəs -7dələr. -7 natural ədəd deyil. Ona görə bu varianta baxmırıq. Deməli, ədədimiz x və y 5-dir, hasil isə 25-dir. Bu isə A variantıdır. Və axırıq sual 21-ə. Açılsın b vurulsun a/b 17 olarsa a/2b-ni tapın. Bilirik ki, hasilı 17 olan ədədlər 117 və 171-dir. İlk öncə 117-yə baxırıq. Yəni açılsın b = 1, a/b = 17-dir. Bu ifadələri alt-alta toplasaq a/a edəcək 2a, -b/b-lər islah gedir. Bərabərdir 1/17, yəni 18. Hər tərəfi 2-yə böldükdə alır. 18/2, yəni 9. Fikir veririk. a-b = 1-i. a-nı 9 tapdıq. Deməli 9-b = 1. Deməli b = 9-1, yəni 8. a-nı 9, b-ni 8 tapdıq. İndi baxırıq ikinci varianta. Burada açıqlıq sin b = 17, a + b = 1. Yenə alt-alta topluyuq. Burada 2a, b-lər islah gedir, alınır 18. a-nı 9 tapırıq. Bizə isə qeyd olunub ki, açıqlıq sin b = 17. Yəni 9 - b = 17. Buradan b = 9 - 17. Yəni -8. Bizdə isə şərtdə a və b natural ədədlərdir qeyd olunub. -8 isə natural ədəd deyil. Deməli bu varianta baxmayacağıq. 1-ci variantda a-nı 9, b-nı 8 tapdıq. Bizdə isə a + 2b-ni tapın deyir. a-nı əvəzinə 9, b-nı əvəzinə də 8 yazırıq. Alınır 9 + 16. Bu isə edir 25. Yəni c variantı. Baxırıq sual 20-yə. n ədədinin 14-ə bölünməsindən alınan qalığı tapın. İlk öncə hasilə 14-ə böləciksiz də, sonra isə 17-nin. Fikir veririk, bu hasilə 2-nə 7-nin hasili 14 edir. 14-ü 14-ə böldükdə qalıq 0 elir. Yəni ədəd tam böl. Ona görə hasilin əvəzinə 0 yazırıq. 17-ni 14-ə böldükdə isə 1, qalıq 3 edir. Ona görə 17-nin əvəzinə 3 yazırıq. Arada toplama olduğuna görə 0 + 3 = 3 edir. Deməli cavab 3-dür. Bu isə A variantıdır. Baxırıq sual 23-ə. İki rəqəmli ədədin rəqəmlərini yerinə dəyişdikdə verilən ədəd 9 faiz azalır. Belə ədədlərin ən böyükü üçün fərqini tapın. Fikir verik, bizdə iki rəqəmli ədəddir. Ona görə AB ədədini yazdık. Daha sonra deyilir ki, ədədlərin rəqəmlərinin yeri dəyişir. Yəni AB olur BA. Daha sonra qeyd edilir ki, yerini dəyişdikdə ədəd 9 vahid azalır. Yəni əvvəl BA idi, 9 vahid azaldı, BA-ya bərabər oldu. Biz bilirik ki, AB-nin açılışı 10A + B, BA-nın açılışısa 10B + A-dır. Bunu birinci ifadədə yerinə yazaq. Yəni AB-nəvəzində yazırıq 10A + B - 9 = BA-nəvəzində yazırıq 10B + A İndi isə a-ları və b-ləri bir tərəfə yığaq. Yəni 10b-ni də sola gətirək, a-nı da sola gətirək. Olur 10a - a + b - 10b. 9-u isə sağ tərəfə aparsaq alınacaq 9. Fikir veririk. 10a - 9a = b - 10b isə 9b-dir. Fikir verdik. 9, 9 ar ortaqdır. Ona görə hər tərəfi 9-a bölək. Alınır a - b = 1. İndi isə fərqi 1 olan rəqəmləri tapmalıyıq. Fikir veririk ki, AB və BA ədədi verilib. Yəni burada A və B birinci hərf. Deməli, A da B də 0 rəqəmini ala bilməz. Deməli, A və B-nin əvəzinə 1-dən 9-a qədər rəqəmlər yaza bilərik. Bizdə isə ən böyüyü ilə ən kiçiyi deyilir. Fərqi 1 olan ən böyük rəqəmlər 98-dir. Ən kiçiklər isə 21-dir. Ən böyük ədəd dedikdə 98, ən kiçiy ədəd dedikdə isə 21 yazılır. Bizdə isə bu ədədlərin fərqi istənilir. Yəni 98 - 21. Bu isə edir 77. Yəni A variantı. Baxaq sual 24-ə. Ədədinin 15-ə bölməsindən alınan qalığı tapın. Sual 22 ilə eynidir. İlk öncə hasil 15-ə böləcəyik də, sonra isə 29-u 15-ə böləcəyik. Fikir verik, hasildə 3 və 5-in hasilı 15 edir. Deməli bu hasil 15-ə bölündükdə tam bölünür. Qalıq 0 edir. 29-u 15-ə böldükdə isə 1 qalıq 14 edir. Deməli 29-la əvəzinə 14 yazırıq. Arada toplama olduğuna görə toplayırıq. 0 + 14 edir 14. Deməli qalıq 14, yəni D variantıdır. Baxırıq sual 25-ə. Üç ardıcıl natural ədədin cəmi 40 gedir. Kiçik ədədlə böyük ədədin cəmini tapın. Bilirik ki, ardıcıl natural ədədlər 1 vahid art-artğa -art gedir. Yəni birinci ədədimiz n-dirsə, ikincisi isə n + 1, üçüncü isə n + 1 + 1. 1, yəni n + 2-dir. Bizdə isə bu üç ədədin cəmi 42 verir. Yəni n + n + 1 + n + 2 = 42-yə. n n n edir 3n. 1 və 2-nin cəmi isə 3. 3n + 3, 3 = 42-yə. Buradan olar 3n = 42 - 3, yəni 39. n də bərabərdir 39 bölünsün 3, yəni 13-dür. Deməli ədədlərimiz 13, 14 və 15-dir. Bizdə isə ən kiçiyindən ən böyüyün cəmini istəyir. Yəni 13 + 15 + 20 + 8. Bu isə B variantıdır. Baxırıq sual 26-ya. 3 ardıcıl tək natural ədədin cəmi 9dır. Böyük ədəd tapın. Bilirik ki, tək natural ədədlər, ardıcıl tək natural ədədlər 2-və art-art artır. Yəni birinci ədədimiz n isə, ikincisi n + 2, üçüncü isə n + 2 + 2, yəni n + 4. Cəmi 9dur. Yəni n^n + n^2 + n^4 = 9-a. Burada n, 4, n 3-dür. 2 ilə 4 6-dır. Alınır 3^6 = 9-a. 3^n = 9-a. 3 = 9-a. -n, -n, yəni n də bərabər 3^3 1. Deməli ədədlərimiz 1, 3, 5-dir. Bizdə böyüyü tapırıq, böyük, böyük 5-dir. Yəni C variantı. Baxırıq sual 27-yə. x 21-dən böyük bərabər 31-dən isə kiçik bərabərdir. Bu şərtə uyğun natural ədədlərin sayını tapın. Bunu iki üsulla həll edəcək. Birinci bütün ədədləri yazırıq. Yəni 21-dən 31-ə qədər bütün ədədlər. Fikir veririk ki, burada ümumi olaraq 11 ədəd var. Bizə də sayını istəyirdi. Bu isə elə e variantıdır. İkinci üsul belədir ki, əgər hər iki tərəfdə də bərabərlik varsa, yəni kiçik bərabər böyük bərabərdirsə, mütləq şəkildə bərabərlik işarəsi qeyd olunubsa, onda böyük ədəddən kiçik ədədi çıxırıb üzərinə 1 gələcək. Yəni 31-dən 1 çıxanda 10, onun üstə 1 gələndə 11. Baxırıq sual 28-ə. X 17-dən böyük bərabər 27-dən kiçikdir. Şərtini ödəyən natural ədədlərin sayını tapın. 1-ci üsuldə bütün ədədləri yazırıq. Yəni 17-dən 26-ya kimi. Burada 10 ədəd tapılır. Sayı istəyir də say 10dur. Yəni A variantıdır. Və ya 2-ci bir üsul var. Belə ki, bir tərəfdə bərabərlik var, digər tərəfdə bərabərlik yoxdur. Bu zaman böyük ədəddən kiçiyə ədəd çıxılır. Yəni 27-dən çıxılsın 17. Edir 10. Baxırıq sual 29-a. 25 x 2x, 2x ifadəsinin qiyməti 22 və 55 ədədlərinin ən böyük ortaq böləninə bərabər olarsa x-i tapın. Bilirik ki, ən böyük ortaq bölən ƏBOB deməkdir. Deməli ƏBOB 22-nin 55-i tapırıq. Bunun üçün 22 və 55-i sadə vuruqlarına ayırdıq. Daha sonra isə ortaqları seçirik. 11. ƏBOB ən böyük ortaq böləndir. Yəni ortaqları seçirik. Ortaqsa 11. Deməli, abob 22 55 11-dir. Deməli, 25 xlsını 2x 11-ə bərabərdir. 2x bərabərdir 25 xlsını 11, yəni 14. x-də bərabərdir 14 bölünsün 2, yəni 7-dir. Bu isə D variantıdır. Baxırıq sual 30-a. Arabanın qabaq təkərinin çevrəsinin uzunluğu 180 sm, arxa təkərinin çevrəsinin uzunluğu 270 sm-dir. Arabanın təkərlərinin tam sayda dövr etməsi üçün getdiyi ən qısa məsafəni tapın. Fikir veririk, getdiyi ən qısa məsafədir Buna görə əkörü tapırıq. Yəni əkör 180, 270. Bunun üçün 180 və 270-i sadə vuruqlarına ayırdıq. Daha sonra is ortaqları seçək. 2-lər eynidir, 3-lər eynidir, 5-lər eynidir. Əkörün tapılma qaydası. Böyük ədədi, yəni 270-i vururuq kiçiklə dairələmədiyimizə, yəni 2-yə. Alınır 540 sm. Fikir verik, şərtdə daha doğrusu variantlarda hamsa metrlə verilib. Deməli 540 sm-i metrə çevirəcəyik bilirik ki 1 metr 100 santimetrdir. Deməli santimetri metrə çevirdikdə 540-ı 100-ə böləcək. 100-ə böldükdə isə sıfırlara sayı qədər sola gedəcək. Yəni normalda vergül sonda olur, yəni burdadır. 2 dəfə ki sola gedəndə 1 2 edir 5.4 metr. Bu isə B variantıdır. Baxırıq sual 31-ə. Əm ədədinin 15-ə bölünməsinə alınan qalığı tapın. Dedik, bu cür e, misallarda ilk öncə hasilə 15-ə bölürük, daha sonra isə digər ədədi. Fikir verək, burada 5 ilə 6-nın hasilə 30 edir. 30 isə 15-ə tam bölünür. Deməli, tam bölündüyünə görə qalıq 0 eləcəyik. 19-u 15-ə böldükdə isə 1, qalıq 4-dür. Deməli, 19-un əvəzinə 4 yazırıq. Arada toplama deyə 0 + 4 4 edir. Bu isə C variantıdır. Axırıq sual 32. Aşağıdakı ədədlərdən hansı n-in bütün natural qiymətlərində cütdür? Bütün natural qiymətlərində dediyinə görə n-ə bir dəfə tək ədəd, bir dəfə də cüt ədəd veririk. Tək ədəd kimi n-in yerinə 1 qoyduq. Yəni bütün variantlarda n-in yerinə 1 qoyduq. Fikir veririk, n-in yerinə 1 verdikdə A variantında 7, yəni tək ədəd alındı. Bizdə isə şərtdə qeyd olunub ki, cüt ədəd alınsın. Burada 7 tək oldu deyə götürməyəcəyik. Həmişə fikir veririk C variantında da 5 qiyməti alındı. Ona görə səni də götürməyəcək. Qaldı B, D, E variantı. İndi isə cüt ədəd ədəd olaraq n-in yerinə kimi veririk. Baxırıq B, D, E variantlarında n-in yerinə 2 yazdıq və yalnız B variantında 60, yəni cüt ədəd alındı. Deməli variantımız B variantıdır. Baxırıq sual 32. Aşağıdakı ədədlərdən hansı n-in bütün natural qiymətində təkdir? Dedik bütün natural qiymətlər deyəndə n-in yerinə həm cüt, həm də tək ədəd veririk. Tək ədədə doğru 1, cüt ədədə doğru isə 2 götürdük. İlk öncə a-nın yerinə 1 yazırıq. Bütün variantlarda a-nın yerinə 1 yazanda bizə fikir veririk tək ədəd istəyir. A variantında cüt ədəd alındı, D variantında cüt ədəd alındı, E variantında cüt ədəd alındı. B və C variantlarında tək ədəd alındı. İndi isə a-nın yerinə cüt ədəd, yəni 2 veririk. Fikir veririk. B və C variantında a-nın yerinə 2 yazdıqda yalnız B variantında tək ədəd qiymət alındı. Deməli cavabımız B variantıdır axıra sual 34-ə. 60 ədədinin tam bölənlərin cəmini tapın. Ümumiyyətlə bütün ədədlərin tam bölənlərinin cəmi 0-dır. Yəni B variantıdır. Bunu isbat edək. İlk öncə 60 ədədinin natural bölənlərin sayını tapaq. Bilirik ki 60 ədədinin natural bölənlər sayını tapa tapanda ancaq güvətlərə baxılır. Yəni 2-nin üzərinə bir gələcək 3, birin üstə 1 2, bir gələcək 2, bir isə 1 gələcək 2. Hasilən baxanda tapırıq bizdə 12 ədəd natural bölən var. Bu ədəd natural bölənləri yazdıq. Biz də isə tam bölənlərin cəmini istəyirik. Yəni müsbət ədədlərlə yanaşı mənfi ədədlər də var. Deməli, burada -1, -2, 60 60 Bizdəsə, Bir, 1 iki, 2 -3, -4, 4 5, -5, -6, -10, -12, -15, -20, -30 və -60 da 60-ın tam bölənləridir. Biz də isə bunların cəmini istəyirik. Fikir verək. 1-lə -1-in cəmi 0-dır. 2-ninlə -2-nin cəmi 0-dır. 3-lə -3, 4-lə -4, 5-lə -5, 6-lar Onlar, 10-lər, 15-lər, 20-lər, 30-lər və 60-lər hamısı islah gedir və yerdə 0 qalır. Baxırıq sual 35-ə. 48 ədədinin tam bölənlərin cəmini tapın. Dedik ki, bütün ədədlərinin tam bölənlərin cəmi 0-dır. Yəni A variantıdır. Baxırıq sual 36-ya. Əkob 5x3x = 150 olarsa, bu ob 3x6x-ı tapın. Bilirik ki, əkob ob-da ortaq ədəd varsa, onları mötərizə xərcinə çıxarda bilərik ke 5x, verir. 5x3x də x-lər ortaqdır. 3x6x də x-lər ortaqdır. Möhtərizə xaricinə çıxardırıq. Alınır. x³53 = 150. 3 və 5 ardıcıl tək nətur ədədlərdir. Onların əkübü onların hasilinə bərabərdir. Yəni 5 vurlsun 3. Alınır. 15x = 150. Burada alınır ki, x = 150 / 15, yəni 10. İndi isə bizdən əbop 3x6x istəyir. x-i mötərizə xaricinə çıxardıqda alırıq. x³ əbop 36. İşə qaltı nə bu 3dür. Alırıq 3x. X-in əvəzinə 10 yazdığımızda 3^10 30 alınır. Bu isə B variantıdır. Baxırıq sual 37-yə. Əgər 4x 6x 240 olarsa, əbov 4x 6x-i tapın. Ümumiyyətlə fikir veririk, biz dedik ki, A və B-də hər kədədə ortaq varsa, onu mötərizə xaricinə şarda bilərik. Burada hər ikisində də x var. Ona görə x-i mötərizə xaricinə şartdıq. Alanda x^2 4 6 = 240. Ümumiyyətlə 4 və 6 artıcıl cüt ədədlərdir. Artıcıl cüt ədədlərin əkobu onların hasilinin yarısına bərabər. Yəni 4 * 6 bölünsün 2-yə. 4 * 6-ya vurduqda 24, 2-yə bölükdə 12. Bəli, 12x = 240-a x = 240 bölünsün 12, yəni 20-yə. Bizdən isə soruşulur əbob 4x 6x-i tapın. Dedik, x ortaqdı, mötərizə xarcinə çıxartdıq. Alındı x vurusu əbob 4 6. 4 6 artıcıl cüt ədədlərdir. Ardıcıl üç ədədlərin ƏBOB-u 2-yə bərabərdir. Ona görə ƏBOB-un əvəzinə 2 yazırıq. Alınır ki, vurulsun x. X-i 20 tapdıq. Alınır 20-yə vurulsun 2, 40. Bu isə C variantıdır. Baxırıq sual 38-əm. ƏKOB AB 160 olarsa, ƏKOB AB 160, ortaq olmayan sadə vuruqların hasili 4 olarsa, ƏBOB AB-ni tapın. Ümumiyyətlə ƏKOB və ƏBOB arasını belə bir düstur var ki, ƏKOB AB = C * ƏBOB AB. ƏKOB AB-nin əvəzinə şərtə görə 160 yazırıq. C-ni isə şərtə görə 4 yazırıq. Qalır 160, 160 bölünsün 4-ün ƏBOB AB-yə. Buradan ƏBOB AB = 160 bölünsün 4-ə. Yəni ƏBOB AB = 40-a. Bu isə E variantıdır. Baxırıq sual 39-a. ƏKOB AB 150, ortaq olmayan sadə vuruqların hasili 5 olarsa ƏBOB AB-ni tapın. Qeyd olunub ƏKOB 150-dir, C5 də ƏBOB-u tapın. Bilirik ki, düsturə əsasən A * B = C üçün A + B. A * B-nin əvəzinə 150, C-nin əvəzinə 5 yazırıq. Alınır 150 = 5 * A + B. Burada A + B = 150 / 5, yəni 30. Bu isə B variantıdır. Baxırıq 340-a. Ədədni 3-ə böldükdə qalıqda 2 alınır və bu ədəd 25-ə tam bölünürsə A + B cəmini tapın. Girin. 1-ci 25-ə bölmə əlamətinə baxaq. 25-ə bölmə əlaməti 4-ə bölmə əlaməti ilə eynidir. Yəni son iki rəqəmi ya 0 olacaq ya da son iki rəqəminin əmələ gətirdiyi ədəd 25-ə tam bölünəcək. Yəni biz AB-nin əvəzinə 00 ya da 25 və 25-in misillərinə baxacağıq. Yəni 25, daha sonra 25-in üstə 25 gələcək 50, 50-nin üstə 25 gələcək 75. Deməli AB-nin yerinə bu 4 ədədi yaza bilərik. Bizdə isə şərtdə A və B 0-dan fərqlidir yazılıb. Deməli biz burada sıfırları götürə bilmərik. Deməli ədədlərimiz 25, 50 və 75 ola bilər. İndi isə 3-ə bölünmə əlamətinə baxaq. Bilirik ki, ədədin rəqəmlərinin cəmi 3-ə tam bölünürsə, ədəd 3-ə bölünür. Deməli verilmiş ədədin rəqəmləri cəminə baxmalıyıq. Yəni 7, 3, 1, a və b. Cəmi edir 11 + ab. İndi baxırıq ilk öncə 25-ə. A-nın yerinə 2, b-nin yerinə 5 qoysaq alınacaq 11 + 2 + 5. Yəni edir 11 + 7 = 18. 18 3-ə tam bölünür. Bizdə isə qeyd olunur ki, 3-ə böləndikdə qalıqda 2 qalır. Deməli 25-ə baxmırıq. İndi 50-yə baxıb. Yəni a-nın yerinə 5, b-nin yerinə 0 qoyaq. Alınır 16. 16-nı 3-ə böləndikdə 5 qalıqda 1 alınır. Bizdə isə qalıqda 2 alınmır. Deməli 50-ni də götürmürük. Baxırıq 75-ə. 11 + 7 + 5 = 23. 11 + 12, yəni 23. 23-ü 3-ə böləndə 7 qalıqda 2 alınır. Bizə də qalıqda 2 alınanı tapın deyirdi. Deməli Son iki rəqəm, yəni a və b 7 və 5-dir. Biz də isə bunların cəmini istəyirik, yəni 7 + 5. Bu isədir 12. C variantıdır. Baxırıq sual 41-ə. Uzunluğu 60 metr olan taxta parçasını 2 metrlik hissələrə ayırmaq üçün neçə kəsim etmək lazımdır? Ümumiyyətlə taxtanı neçə hissəyə böləndə nə qədər kəsim etmək lazım ona baxın. Tutaq ki, baş fikir verin, birinci taxtanı çəkdik. Təq ki o taxtanı 2 hissəyə bölmək lazımdır deyir. Buna çə fikir ver, 2 hissəyə bölmək üçün 1 dəfə kəsim edirik. Tutaq ki deyiblər parçanı taxtanı 3 hissəyə böl. Bu zaman 2 kəsim edirik. Fikir ver ki, hissələrin sayı ilə kəsimlərin sayı arasında 1 vahid fərq olur. Yəni kəsim sayı hissə sayından hər zaman 1 vahid az olur. Biz də 60 metrlik parçanı 2 santimlilik hissələrə ayırıb deyir. Deməli 60-ı böləcək 2-yə edəcək 30. Biz də dedik ki, kəsimlərin sayı həmişə 1 vahid az olur. Yəni 30-dan 1-i çıxacaq. Edəcək 29. Bu isə D variantıdır. Baxırıq sual 40-ya. Uzunluğu 32 metr olan par taxta parçasını 2 metrli hissələrə ayırmaq üçün neçə kəsim etmək lazımdır? Dedik 32-ni bura da 2-yə böləcək, edəcək 16 hissə. Kəsim hissə sayından hər zaman 1 vahid az olduğuna görə 1 çıxacaq. Yəni 16-çıxsın 1, 15. Bu isə E variantıdır axırı sual 43-a. A-nın hansı qiymətində qiymətlərindən erkəb A8 8 bərabərlik doğrudur. Bunun üçün variantlara baxaq. Daha ki A-nın yerinə 1 veririk. Alınır erkəb 1 8. 1 nə 8 qarşılıqlı sadə ədədlərdir. Bilirik ki qarşılıqlı sadə ədədlərin erkəb onların hasilinə bərabərdir. Yəni 1 nə 8 nəkbı 1 olsun 8 8 olacaq. Görürük bərabərlik aldığımız qiymət şərtdə verilən qiymətlə eynidir. Deməli A-nın yerinə 1 götürə bilərik. Fikir veririk. A-nın yerində 1 olanlar A variantı, B variantı və E variantıdır. Digər variantları silirik. İndi fikir veririk. A, B, E variantlarında 1, 2, 4 ortaqdır. Ortak olmayanlara baxaq. Tutaq ki 6. İndi A-nın yerinə 6 qoysaq alınacaq 6 * 6 8. 6 və 8 ardıcıl cüt ədədlərdir. Biz bilirik ki, ardıcıl cüt ədədlərin əkobu onların hasilinin yarısına bərabərdir. Yəni 6 * 8 bölünsün 2 olacaq. Edəcək 24. Bizə isə şərhtə 8 yazılıb. Deməli, a-nın yerinə 6 yaza bilmərik. Buna görə a və e variantlarını da sildik. Qaldı b variantı. Hər kəsin biz bilməliyik ki, əkob a b-də ədədlərdən biri, digərinin bölənləri olmalıdır. Yəni burada a 8-in bölənləri olacaq. Yəni b variant. Baxırıq sual 44. -də. Biz dedik, əkob AB-də ədədlərdən biri digərinin bölənləri olmalıdı. Yəni burada A 12-nin bölənləri olacaq. Bilirik ki, 12 1, 2, 3, 4, 6 və 12 ədədlərinə bölünür. Baxırıq variantlara. Variantlarda isə bu E variantıdır. Baxırıq sual 45-ə. 40 ədədinin müsbət tam bölənlərin cəmini tapın deyir. Bilirik ki, ədədin tam bölənlərinin cəmi 0-dır. Müsbət tam bölənlərin cəmi isə bu düsturla tapılır. Belə ki, birinci ədədi yazırıq. 2^3 + 1, yəni 2^4 yazacağıq. Daha sonra çıx 1 bölünsün ədədin özü, yəni 2 - 1 vurulsun 5^1-in əvəzinə 5^1 + 1, yəni 5^2 - 1 bölünsün ədəd - 1, yəni 5 - 1. Edirik 2^4 - 1 * 5^2 - 1 / 4 2^4 16 1 çıxdıqda 15. 5^2 25 1 çıxdı 24. 24-ü 4-ə bölükdə 6. Yəni 15 * 6 edir 90. Bu isə C variantıdır. Baxırıq sual 46-ya. Bu bərabərsizliyi ödəyən və 4-ə qalıqsız bölünən ədədlərin cəmini tapın. Ümumiyyətlə 28-dən başlayaraq 4-ə qalıqsız bölünənlər 28, 4-dörd art art-artə gedir. Yəni 32, 36, 40, 44 və s. Fikir verək. Bizdə 28. Burada bərabərlik işarəsi yoxdur. Deməli 28-i ala bilməz. Həmçinin 40-da dayanır. Ona görə 44-ü də ala bilməz. Ala biləcəyi qiymətlər 32, 36, 40-dır. Bizdən isə bunların cəmini istəyirik. Cəmi isə 108-dir. Yəni E variantıdır. Baxırıq sual 47-yə. Natural n ədədinin 5-ə bölündükdə qalıqda 3 alınır. n kvadrat + 2n + 1 ədədinin 5-ə bölməsindən alınan qalığı tapın. Fikir veririk ki, bizdən n-in qiyməti verilməyib. Ona görə özümüzdən 1 yazırıq. O zaman tapırıq ki, n = 5^1 + 3, yəni 8-dir. Verilmiş ifadədə, yəni n^2 + 2n + 1-də n-in yerinə 8 yazırıq və bu ədədi 81 tapırıq. Bizdə isə bu ədədin 5-ə bölünməsindən alınan qalıq tapın deyir. Yəni 81-i 5-ə bölürük, alınır 16, qalıqda isə 1. Bu isə B variantıdır. Baxırıq sual 48-ə. Natural n ədədini 6-ya bölündükdə qalıqda 2 qalır. n^2 + 2n ədədini 6-ya bölündükdə qalıqda neçə alınar? Yenə fikir veririk. Burada n atmanın qismət verilmir. Ona görə özümüzdən bir yazırıq, tapırıq. n = 6 * 1 + 2, yəni 8. Verilmiş ədəddə, yəni n2 + 2n-də n-in yerinə 8 yazırıq və ədədi 80 tapırıq. Bizdə isə bu ədədi 6-ya bölükdə alınan qalıq istəyir. 80-i yəni, 6-ya bölürük, 13 qalıqda 2 elir. Bu isə B variantıdır. Bağı, baxırıq sual 49-a. İfadələrin natural ədədləri olarsa anın ən böyük qiymətini tapın deyir. Fikir veririk. Burada bu ifadələr natural ədədlər olsun deyir. Natural ədədlər olması üçün burada a 60-ın, 90-ın və 150-nin bölənləri olmalıdır. Deməli, bölən olacağına görə ən böyük ortaq böləni tapmalıyıq. Yəni 60, 90, 150-nin ən böyük ortaq bölənini tapaq. Bunun üçün bu ədədləri sadə vuruqlarına ayırırıq və ortaqları seçirik. Fikir veririk, 2 hər üç ədəddə var. 3 hər üç ədəddə var. 5 hər üç ədəddə var. Deməli, ƏBOB 2 ^ 3 ^ 5, yəni 30-dur. Bu isə E variantıdır. Sual 50, sual 49 ilə eynidir. Burada da 12, 48, 72-nin ƏBOB-unu tapırıq. Ədədləri sadə vuruqlarına ayıraraq və ortaqları seçirik. Görürük ki, 2-lər hər üç ədəddə də var. 3-lər hər üç ədəddə də var. Deməli, ƏBOB 2 vuruqlu 2 vuruqlu 3, yəni 12-dir. Bu isə D variantıdır.